Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan Müdafiye Nazirliği ordunun komandir heyetinin əskərlərə yaxın günlərdə müharibə olacağı və hazırlaşmaq lazım gəldiyi barədə tapşırıq vermələri ilə bağlı yayılan informasiyanı təksib edib. Milli Azaxar Azastinadən bildirir ki, bu barədə Ermənistan Müdafiə Nazirinin məlumatında deyilir. Bildirilib ki, mediada yayılan xəbərdə Çəmbərək hərbi hissədə əvvəlcə mümkün müharibə elan edilib. Sonra xəstələrə hərbi hissəni tərk etməyi qadağan ediblər iddiası həqiqəti əks etdirmir. Müdafiə Nazirliyi bildirir ki, heç bir hərbi hissədə xəstəliyin yayılması halı qeydə alınmayıb, məlumatda vurğulanıb. Qeyd edək ki, Oragir News saytı öz mənbələrinə istinadən komandir heyətinin açıq şəkildə yaxın gələcəkdə müharibə gözlənildiyi və ordunun hazır olması ilə bağlı göstəriş verdiyini yazıb.